Hörmətli izləyicilər, bizi kifayət qədər insan... Kanal 13 YouTube kanalında canlı yayımda qonaq olan iqtisadçı alim Vahid Məhərrəmli dövlətin verməli olduğu uşaq pulu probleminə toxunub. Vahid Məhərrəmli bildirib ki, dövlətin ehtiyat rezerv kimi göstərdiyi məbləğə görə Azərbaycan uşaqlarına bundan sonra 20 ildə uşaq pulu vermək olar. Əgər hakimiyyət normal idarə edə bilmirsə, ölkənin deyək o sosial problemlərini həll edə bilmirsə, uşaq pulu verə bilmirsə, o hakimiyyət etiraf etməlidir ki, o bacarıqsızdır, o qabiliyyətsizdir, o işinin öhdəsindən gələ bilmir və buna görə də istifa verməlidir. Qaydası budur bunun. Sən bacarmırsan, dur kənara, qoy başqası gəlsin, bəlkə o uşaq pulu verəcək, bəlkə o verilən pensiyaların həcmini artıracaq. Artıra bilməyəcək, uşaq pulu verməyəcək, o da geçsin, öz işində məşğul olsun, yeni birisi gəlsin, ölkənin inkişafını istəyən, ölkənin gələcəyi haqqında düşünən, ölkənin gəncləri haqqında düşünən, uşaqları haqqında düşünən hakimiyyət, hakimiyyət hərisi olmamalı. O vətəni sevməlidir, xalqı sevməlidir, ona görə də bacarmadığı işin, öhdəsindən gələ bilmədiyi işdən, deməli, istifa verib aralaşmalıdır, o işi bacaran gəlməlidir. Qaydası budur bunun. Qaydası budur. Azərbaycan büdcəsində kifayət qədər vəsait var. Bunun biz konkret təklif vermişdik ki, hər ayda hər uşağa 100 manat verilərsə, bu il ərzində 3 milyard manata yaxın vəsaitdir. Bunun üçün, dediyim kimi, indi 41 milyard, deməli, 41 milyard 600 milyon dollar bunların dediyinə görə neft fondunda vəsait var. Bu bilirsiniz nə qədər bəsdir bizim Azərbaycan uşaqları üçün. 20. Burada bir izləyici yazıb ki, Ermənistanda 130 dollar verir.